Bakı Şəhər Baş Polis İdarəsində əməkdaşları tərəfindən paytaxt ərazisində avtobuslarda cibgirliklə məşğul olan şəxslərə qarşı xüsusi əməliyyat həyata keçirilib. Əməliyyat zamanı əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş şəxslər Sumqayıt şəhər sakini Nəsimi Babayev və paytaxt sakini Mirfədai Mircəfərli saxlanılıblar. Onların ətrafında həyata keçirilən tədbirlərlə bu şəxslərin ayrı-ayrı vaxtlarda paytaxt ərazisində fəaliyyət göstərən müxtəlif marşrut xətləri ilə hərəkət edən avtobuslarda 25 nəfərin cibindən pul, mobil telefonlar və digər qiymətli əşyalar oğurladıqları məlum olub. Qeyd edək ki, Nəsim Babayev cibgirlik etdikdən sonra əldə etdiyi əşyaları yanında dayanan Mirfədai Mircəfərli götürülmüş. Sonuncu isə öz növbəsində hadisə yerindən uzaqlaşırmış. Bu iki şəxsin etdiyi cibgirlik cinayətlərinin bir neçəsi müşahidə kameraları vasitəsilə də lent alınıb. Onlar ifadələrində cibgirlik yolu ilə əldə etdikləri pul kisələrindəki maddi vəsaiti götürdükdən sonra həmin əşyaların içində olan sənədləri və bankomat kartlarını yandırdıqlarını, mobil telefonları isə paytaxtın müxtəlif nöqtələrində yerləşən mağazalarda satdıqlarını qeyd ediblər. Bakı şəhərində M1, 165, 62, 40, 6, 79, 67, 65, 49, 46 sayılı marşrutlarda cib oğurluğu elədiyimə görə Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılmışam. Mən əvvəllər məşğul olunmuş Mircəfərli Mirfədai Mircəfəroğlu Bakı şəhərində M1, 165, 62, 40, 6, 79, 67, 65 nömrəli marşrutlarda cib oğurluqlar törətdiyimə görə Bakı şəhər Baş Polis İdarəsi tərəfindən saxlanılmışam. Baş İdarə əməkdaşları tərəfindən həyata keçirilən digər bir əməliyyat zamanı avtobuslarda cibgirliklə məşğul olan daha iki nəfər saxlanılıb. Əməliyyat nəticəsində əvvəllər dəfələrlə məhkum olunan Sumqayıt şəhər sakinləri Bəradər Ağaməliyev və Şahin Rizvanov tutulublar. Əldə edilən kamera görüntülərindən və bu şəxslərin ətrafında aparılan əməliyyat tədbirlərindən sonra müəyyən edilib ki, onlar hər gün Sumqayıtdan Bakıya gələrək paytaxt ərazisindəki avtobuslarda cibgirlik ediblər. Saxlanılan zaman Bəradər Ağaməliyev və Şahin Rizvanovun üzərindən 4 qrama yaxın heroin və cibgirlik yolu ilə əldə etdikləri bank kartlarından bəziləri aşkar olunaraq götürülüb.